izləyicilərimiz, Masazırda Prospekt yolunun 100 metrə yaxınlığında gözəl bir həyət evimiz çıxıb satışa. Çox gözəl, 2 mərtəbə, 5 otaqdan ibarət, paket kupça. Həyətin genişliyini görürsüz, böyük 2 maşınlıq həyəti var. Səliqəli bir həyət evidir. Çox möhtəşəmdir. Zirzəmisinə kimi var. Keçək daxili hissələrdə çəkim təqdim edim sizə. Həyətini görürsüz, çox geniş, möhtəşəm həyəti var. Burası daxili hissəsidir. Gördüyünüz metlaq hissələr. Hər birisi istipoldan ibarətdir. 2 mərtəbə 5 otaqlı paket kupça nəzərinizə çatdırım. Çox gözəl, möhtəşəm. Burada bir hamam sanuzeri var. Qiymət də münasibdir. Çox yaxşıdır. Və burası birinci mərtəbə qonaq otağıdır. Twistenti falan hər şey zövqlə yığılıb. Burada bir yataq otağı. Və burası geniş böyük mətbəxi. Qalxaq ikinci mərtəbəni də çəkim təqdim edim sizə, əziz izləyicilər. Və burası ikinci mərtəbədir. İkinci mərtəbənin foyesində görürsüz, böyük geniş foyesi var. Nəzərinizə çatdırım ki, hamam sanuzel hər mərtəbədə var. Burası da bir hamam sanuzel, yəni ikinci mərtəbənin. Burada bir otaq və burada bir yataq otağı, böyük, geniş, gözəl yataq otağı var. Mən evimizə söz ola bilməz. Çox qəşəngdir, möhtəşəmdir, monolit betondur, nəzərinizə çatdırım. Səliqəli bir həyət evidir. Mən həyət evimizin qiymətini açıqlayım sizə, əziz izləyicilər. Qiyməti paket kupça əldə, nəzərinizə çatdırım, 145 min manat. Real alıcıya təbii ki endirimi var. Kanalımıza abunə olmağı unutmayın. Hətta balkonuna kimi var. Kanalımıza abunə olun, nömrələrimiz var. Buyurub əlaqə saxlaya bilərsiniz. Bu günə bu qədər. Var olun, sağ olun.